Bu ildən etibarən Səhiyyə Nazirliyinin Səhiyyə Sisteminin Transformasiyası çərçivəsində əczaçılıq sektorunun rəqəmsallaşdırılması layihəsində elektron epikriz, təqib və izləmə sistemi, elektron resept sistemi və mobil tətbiqləri istifadəyə verilib. Bu informasiya sistemləri əczaçılıq sektorunun rəqəmsallaşdırılması tədbirləri çərçivəsində dərman vasitələri haqqında qanuna edilən əlavə və dəyişikliklərə uyğun olaraq hazırlanıb. Dərman preparatlarının elektron reseptlə istehlakı barədə Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının rəhbəri Azər Xudiyev danışıb. Elektron səhiyyənin tətbiq olunması inkişaf etmiş ölkələrin hər birinin getdiyi bir yoldur. Müasir Azərbaycan dövlətinin də sözsüz ki, bu yolda addımlaması labüddür. Belə ki, bir çox sahələr kimi səhiyyə sisteminin çox mürəkkəb və mütəşəkkil qurumları olduğuna görə və onların idarə etməsi üçün mütləq elektronlaşmalıdır. Network sisteminin daha mükəmməl qurulması vacibdir. Elektron səhiyyə sistemində elektron reseptlərinin idarə olunması bir neçə subyektlərin iştirakı ilə həyata keçiriləcəkdir və onların hər birinin sözsüz ki, maraqları nəzərə alınıbdır bunun üzərində. Yəni, maraq subyektləri dedikdə burada birinci dövlət, ikinci vətəndaş və şirkətlər, idxalçılar və digər qurumlar iştirak edə bilərlər bu subyektlərin sıralamasında. Azər Xudiyev elektron reseptlərin tətbiqinin ölkəmizin səhiyyə sferasının idarə etməsinin daha mütəşəkkil ola biləcəyinə diqqət çəkməklə yanaşı, elektron resept sisteminin və mobil tətbiqinin vətəndaşlar üçün müsbət və mənfi tərəflərindən də bəhs edib. Vətəndaşın marağında olan yüksək keyfiyyətli məhsul almaqdırsa, əczaçı artıq o reseptə təyin olunan tərkib əsasında onun rəfində olan məhsulları təklif edəcəkdir. Burada sözsüz ki, azad bazar iqtisadiyyatını nəzərə alaraq, əgər vətəndaş özü seçim edə bilər, ucuz məhsulunu həmin tərkibdə və yaxud ki, Avropanın daha brand məhsulları, orijinal məhsullarını almaqdırsa, artıq seçim edə biləcəkdir. Amma əgər əczaçı onun haqqında xəbər verərsə ki, belə bir keyfiyyətli məhsullar var bizdə, həm misal üçün ucuz məhsul olaraq 3-cü dərəcələnmiş və yaxud da 4-cü dərəcələnmiş Hindistan və Çin istehsal olan məhsulları aşağı qiymətin hesablanır tarif şurasında, onları təklif edə bilər, amma misal üçün əgər Avropaya bahalı orijinal dərmanları yoxdursa rəfində, onları göstərməyəcəkdir vətəndaşa və seçim verməyəcəkdir. Hansı seçimi özü məqbul bilirsə vətəndaşa, onu verəcəkdir. Və bu mənada vətəndaşlardan mütləq ki, suallar verilməsi ki, daha keyfiyyətli, daha yüksək texnologiyası olan istehsal ölkələrinin məhsulları varsa, mütləq ki, onları soruşmalıdır. O soruşulmazsa gələcəkdə, ola bilər ki, hansı rəfdə məhsul varsa, onu əczaçı təklif eləyə bilər alıcıya. Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının rəhbəri səhiyyə sahəsindəki innovativ tətbiqlərin əczaçı sahibkarların fəaliyyətinə təsirindən də söz açıb. İlkin addımlarda bir transformasiya sistemi olduğuna görə daha çox zərbələr əczaçılıq şirkətlərinə və idxalçılara dəyəcəkdir. Əczaçılar üçün müsbət yeganə həllərdən ibarət ondandır ki, əczaçılar artıq hər bir şirkətin eyni təkrarlanan tərkibdə olan məhsulunu rəflərdə saxlamayacaqlar. Özləri düşünürlərsə, biri keyfiyyətli Avropa məhsulu və büdcəyə uyğun olaraq aşağı büdcəli məhsul saxlamaqla özlərinin yatırımlarını, əczaçıxanadakı olan yatırımlarını maksimal səmərəli eləyə biləcəklər bu mənada. Bu günlərin bəlkə də eyni tərkibdə olan 10-15 hətta məhsul var ki, eyni tərkibdə olmağına baxmayaraq, reseptlərdə gəlinən brend adlarına görə o məhsulları mütləq ki, rəflərdə saxlayırlar. Bu sözsüz ki, iqtisadi cəhətdən əczaçılar üçün sərfəli deyil. Amma artıq iki seçim verə bilərlər, ucuz və yaxud da ki, bahalı istehsal sahələrindən gələn məhsullar, yəni Avropa məhsulları, Amerika məhsulları. Sonda Azər Xudiyev elektron resept tətbiqindən istifadə edənlərin mövcud qaydalara riayət etməsinin vacibliyinə diqqət çəkib. Xatırladaq ki, elektron resept sistemi ölkəmizdə 2024-cü ildən etibarən əhalinin geniş istifadəsinə verilib. Bu ilin yanvar ayının 25-dən etibarən isə Səhiyyə Nazirliyinin rəsmi internet portalında elektron resept linki istifadəyə verilib.
Uşaqların sevgisiz böyüməyi onların psixologiyasına olduğu kimi fiziki inkişafına da təsir edir. Bu sözleri Səhiyyə Televiziyasının xüsusi buraxılışında qonaq olan pediatr, Səhiyyə Nazirliyinin eksperti, Azərbaycan Pediatriya Cəmiyyətinin sədri Erkin Rəhimov deyib. Uşaq sevgi tələb edən bir varlıqdır və o sevgi nə qədər çox hiss edirsə, öz güvəni o qədər daha çox olur və inanın ki, öz güvəni, psixoloji, mental sağlığı yaxşı olan uşağında belə deyək də, digər problemləri daha az görsənir. Ona görə çox düzgün bir çağırış idi. Bütün elmi tədqiqatların sübutlu bir şeydir ki, uşaq sevgi içində böyüdüyü zaman öz potensialına daha yaxşı çatır, inkişafı daha yaxşı olur, sağlamlığı daha yaxşı fiziki olur. Fiziki boyu da daha yaxşı bəli, olur deyə bilirik bəli, mi? Bəli, tərsi olur deyə bilərəm daha. Yəni, aha, sevgisiz uşaqlarda böyümə inkişaf dura bilir, duraqsaya bilir, inkişafı dura bilər. Amma yəni, çox sevildiyi üçün lap tez boyu böyür deyə demək o çox doğru olmazdı, amma tərsi olur. Yəni, belə deyə də müqayisələr aparılıb, məsələn, kimsəsiz evində əgər sevgisiz böyülən internatda olan uşaqlarla analoji yaşda olan digər uşaqları, məsələn, Amerikada olsun bir çox ölkədə müqayisə ediblər, görüblər ki, onlarda inkişaf ləngiməsi olur və bunda ana, bütün səbəbləri araşdırıblar, hər şey yaxşıdır, hormonlar yaxşı işləyir, bədəndə heç bir problem yoxdur. Bunun nəticə itibarilə onun sevgisiz olması, yəni psixoloji problemlərin yaşamasına bağlayıblar. Pediatr Erkin Rəhimov qayğısız qalan uşaqların fiziki inkişafının ləngidiyini xüsusilə vurğulayıb. Həkimlər pasientin gözündən 12 santimetrlik qurd çıxardıb. Həştərxanada 17 yaşlı qız sağ gözündə narahatlıq şikayəti ilə təcili yardım şöbəsinə müraciət edib. Vilayətin Səhiyyə Nazirliyindən verilən məlumata görə göz qapağı nahiyəsinin hər tərəfli müayinəsindən sonra ona dərhal helimint diaqnozu qoyulub. Uzunluğu 12 santimetrə çatan helimintin çıxarılması anesteziya təsiri altında aparılıb. Xəbərlə bağlı cərrah oftalmoloq Leyda Kazımova Səhiyyə Televiziyasına danışıb. Toplum kimi hiss edirlər. Bu da öz növbəsində özünü doğruldur. Çünki dərhal gözə düşən kimi özünü büruzə vermir. Bəzən də bu 10 santaya qədər uzana biləcək sapvari bir qurtlar, helmintlər bir müddət toplanaraq elə bir diskomfort mühit yaradırlar. Çox təəssüf, bunlar yalnız qapaq altında yox, gözün konyuktivasında, tenon qatında nadirən, amma gözün iç qatlarına da sirayət edə bilirlər. İnsanın birbaşa, bilavasitə görməsinə təsir etməsə də bir çox infeksion proses yarada bilirlər. Əlbəttə ki, onlar xaric olunmalıdır. Doktor Leyda Kazımova bildirib ki, bu xəstəlik həm oftalmoloq, həm də infeksionist tərəfindən müayinə olunmalıdır. İnfeksionist və oftalmoloq tərəfindən müalicə olunmalıdır. Həm lokal, yerli, həm eyni zamanda cərrahiyyə tələb olunursa, həmin yer açılmalıdır və mümkün mərtəbə helmintlər xaric olunmalıdır. Olmasın deyə nə etməliyik? Özümüzə, gözümüzə, üzümüzə və bədənimizə istifadə etdiyimiz bütün mayələrin, suların, tərkibin təmizliyinə əmin olmalıyıq. Sanitar təmizliyə fikir verməliyik. Bilmədiyimiz gölməcələrdə, təmiz olmayan baseynlərdə çimməməliyik. Bu çox vacibdir və üzümüzü yuduğumuz suya fikir verməliyik. Mən burada birbaşa da amöbio dizenteriya yaradan və gözdə amöboid keratit yaradan kiçik hüceyrəli problemə toxunmaq istəyirəm. Bu nə zaman olur? Kontakt linza istifadə edib və üzlərini təmiz olmayan suyu da yuyan insanlara aiddir. Həkim eyni zamanda vurğulayıb ki, dəniz, göl, hovuzlardan istifadə edənlər xüsusilə gigiyenik qaydalara riayət etməlidir. HPV yalnız cinsi yolla keçən infeksiya deyil, bəzən ortaq istifadə olunan ləvazimatlar, gigiyenik əşyalar və ümumi ayaq yolundan istifadə də yoluxmaya səbəb ola bilir. Bu sözləri Səhiyyə Televiziyasının hər səhər canlı yayımlanan Sağlam Səhət verilişinin qonağı həkim genetik Jalə Nəsibova deyib. Yalnız HPV deyil də bu infeksiyaların hamısının keçmək yolu ən əsas cinsi yolladır. Ancaq bu o demək deyil ki, yəni ki fərqli yollardan keçməyəcək. Təbii ki, ortaq istifadə olunan müəyyən belə deyim
müəyyən ləvazimatlar, hansı gigiyenik ləvazimatlardan, eyni zamanda islaq və ya təmiz olmayan dəsmallardan ümumi istifadə edilməsi nəticəsində və hazırki dövrdə ümumiyyətlə bəzi infeksiyalar var, HPV deyil də digər infeksiyalar qrupunu desəm, məlum məsələdir ki, yəni ümumi ayaq yolundan istifadə olunur, ümumi bu yerlərdən istifadə olunması və infeksiyalar orada müəyyən bir müddət yaşama qabiliyyətinə malik olduğuna görə heç bir cinsi yolla keçməsə də, gigiyenik qaydalara nəzarət edilsə də, amma ümumi ayaq yollarından istifadə o infeksiyanın həmin insana keçməsinə gətirib çıxarda bilər. Qeyd edək ki, HPV xərçəngə səbəb olan viruslardan sayılır. Mütəxəssislər infeksiyanın qarşısını almaq üçün HPV peyvəndi vurdurmaq məsləhəti görür. Bu yaxınlarda rusiyalı alimlər gələcəkdə xərçəngə səbəb olan infeksiyaların adını açıqlayıb. Bu siyahıda qızılca da olub. Səhiyyə televiziyasında qonaq olan uzman pediatr neonatoloq Yalçın Mirzəzadə sadalanan infeksiyaların mümkün patologiyalarına münasibət bildirib. Bu yayğınlıq demək olar ki, peyvəndsiz bütün insanların və risk qrupunda olan immun yetməzlikli hamilələr daxil bir çox insanların qızılca xəstəliyi ilə infeksiyalaşmasına səbəb olur. Sıxlıq artdıqca təbii ki, qızılcaya bağlı fəsadların da sıxlığı artır. Normal şərtlərdə qızılca əslində çox yüksək fəsad faizinə sahib olan bir xəstəlik deyil, amma xəstə insanların sayı artdıqca təbii ki, fəsadlarda daha çox görməyə başlayırıq. Qızılca bədəndə latent qalan bir mikrob deyil. Bədəndə olur, kəskin bir dövrü olur, o dövr keçdikdən sonra bədəndən atılır, çıxır. Sadəcə qızılcanın bədəndə yaratdığı bir uzun müddət bir fəsad var. Biz subakut sklerozan parensefalit deyirik ki, hansı ki insanlarda 20 il, 25 il, 30 il sonra bir anda beyində, beyin qışalarında ciddi zədə və müalicəsiz bir beyin xəstəliyi, nevrolojik bir xəstəliklə nəticələnə bilir. Ona görə sadəcə qızılca oldu, bitdi deyə düşünmək lazım deyil. Qızılcanı zamanında peyvəndlənib olmaması üçün əlimizdən gələn etməmiz lazımdır. Xərçəng yaradan viruslardan birisi deyil. Xərçəng yaradan viruslar uşaqlıq yaş qrupunda daha çox papiloma virus dediyimiz, Epstein-Barr virusu kimi dediyimiz viruslardır. Onlar biraz daha kəskin əlamətlər özünü göstərməklə bərabər xronikləşməyə meyilli olan xəstəliklərdir və tamamilə fərqli qrup viruslardır bunlar. Yalçın Mirzəzadə infeksiyon xəstəliklərin sağaldıqdan sonra da bədəndə uzun müddətli fəsadlar yaratdığını təsdiqləyib. Uzman pediatr məhz buna görə beynəlxalq normalar çərçivəsində tövsiyə edilən peyvəndlərin vaxtında vurulmağının vacibliyinə diqqət çəkib. Yeni növ mavi və qırmızı haşiyələnən hamiləlik testləri ilə gələcək körpənizin cinsini ev şəraitində öyrənmək olarmı? Bu testlərin proqnozlarında həqiqilik payı nə qədərdir? Hamiləlik testləri sidikdə xorionik qanadotropin miqdarını müəyyən edir. Əgər nəticə müsbətdirsə, qadın hamilə olduğunu anlayır. Lakin son zamanlar sosial şəbəkələrdə uşağın cinsiyyətinin müəyyən edilməsi üçün testlərin satışının şahidi oluruq. Bu testlərin nə dərəcədə doğru olduğu ilə bağlı City Hospitalın həkimi ginekoloq Gülnar Əliyeva öz fikirlərini bildirib. Son illər doğulacaq körpənin cinsinin təyin edilməsinə aid çox sayı testlər təklif olunmuşdur. Lakin bu testlərin heç bir elmi əsası yoxdur. Yəni, sübut olunmuş təbabətdə öz təsdiqini tapmayıb. Düzdür, hamiləliyin ərkən və müddətində, lap ərkən vaxtlarda qanda neytrofil leukocitlərin quruluşuna görə, yəni ana qanına sızmış dölü neytrofillərin quruluşuna görə, bəzi CD-yə qoyulmuş testlərin vasitəsilə cinsin təyin olunmasına aid çox sayı məlumatlar var. Amma sübut edilmiş təbabətdə buna aid geniş tədqiqat işlər olmadığına görə, bu bir o qədər yüksək informativ hesab olunmur. Hamiləliyin erken müddətində yüksək tezliklə bəzi testlər var ki, məsəl üçün qeyri-invaziv testlərə aiddir. Bu bəzi xromosom patologiyalarının erken aşkarlamağa xidmət edir. Məsələn, NIP testi. Onunla müəyyən qədər demək olar ki, yüksək tezliklə Y xromosomunun fragmentini təyin etməklə demək olar ki, oğlan uşağı dünyaya gələcək, amma bunlar haqqında da geniş sübut olunmuş təbabətdə məlumatlar yoxdur. Ginekoloq həmçinin cinsin əvvəldən təyin edilməsinə etiraz edib. Gülnar Əliyeva ailələrin oğlan uşağı istəməyi nəticəsində qız övladlarının sayının azalmasından və təbiət balansının pozulmağından narahatlığını bildirib. Bir qəlyanın çəkilməsi 100 siqaretə bərabərdir. Bu sözləri Səhiyyə televiziyasının qonağı olan Tarakal cərrah Arif Ağayev deyib. Fast foodlar həzm sistemi üçün ciddi zərərli sayılır. Ximikatlar dediyimiz kimyəvi sular və kimyəvi tərkibli qidalar bunlar ciddi şəkildə həzm sistemi üçün zərərli sayılır. Ətraf mühitin çirkli olması, havanın çirkli olması həmçinin ağciyərlər üçün zərərli sayıldığı üçün tütün məmulatları isə bilavasitə zərərlidir və bilavasitə ziyan sayılır. Müqayisə etdikcə 10 il gündə bir paskadan artıq siqaret çəkən, yəni 20 ədəd siqaret 10 il çəkən adam artıq ağciyər kanseri namizədlik listəsinə düşmüş olur. Və bu statistikanı nəzərə alsaq, məqsəd burada tütün
tüstü dozasıdır. Sən 20 il 10 dənə də çəksən, yenə siyahıya girirsən, sən 5 il 40 dənə də çəksən, yenə kanser dozunu almış olursan. Bu elektron qəlyan şəklində olsun, siqaret şəklində olsun, sulu qəlyanlar şəklində olsun və ya hər hansı bir kimyəvi zavodda tüstü şəklində olsun və ya manqal başında işləyən insanın tüstüdən və həmin o kömür tüstüsündən aldığı zərər qədər zərər varsa, təbii ki, bu kanserojen effektini illər sonra verəcək. Bəs zərərli vərdişlərdən çəkinməyin yolu nədir? Əlbəttə ki, maarifləndirmə prosesi çox vacibdir. Bu proses təbliğat şəklində də ola bilər, tənqid formasında da, deyə Tarakal Cərrah bildirib. Düşünürəm ki, sağlamı təbliğ eləsək, pisi tənqiddən qaçınmaq lazımdır. Ki, tənqidin özü belə, antireklamın özü belə reklam sayılır prinsipinə. Biz tənqidi deyil, vermək istədiyimizi tənqid edir, təbliğ eləməliyik. Nəyi təbliğ ediriksə, tələbat da onun üzərindən qurulur. Bugün təbliğ olunan reklam manşetlərində gördüyümüzdürsə, tələbat da oradan formalaşır. Sigareti tərk etmək istəyənlər elektrona keçirlər və düşünürlər ki, bununla asılıqdan qurtulurlar. Lakin bu çox səhv yanaşmadır. Bütün iradəni toplayıb, tamamilə asılı olduğunuz pis vərdişlərdən qurtulmaq daha doğrudur. Depressiyanın səbəbi bağırsaqlardan da ola bilər. Əsəbilik, halsızlıq və ya nə qədər dincəlsəniz də keçməyən bitkinlik hissiniz varsa, buna səbəb bağırsaqlarınızda yaranan bakteriya və mikroblar ola bilər. Bağırsaqdakı bakteriyaların insan əhvalına təsiri barədə Səhiyyə televiziyasının qonağı olan gastroenteroloq, hepatoloq Türkan Əliyarova danışıb. Balans halında yaşadıqları müddətcə bizdə heç bir problem olmur. Əgər hər hansısa bir səbəbdən dolayı bu balans pozularsa, o zaman zərərli bakteriyaların miqdarı artmağa başlayacaq. Nə bu zaman nə baş verir? Zərərli bakteriyaların miqdarı artdığı sürəcə bizim qəbul etdiyimiz qidalar həzm olunmayacaq. Bir sıra qidalar həzm olunmadığı zaman nə baş verir? Bu zaman bədənimizdə endotoksin dediyimiz zərərli maddələrin miqdarı artır. Bu endotoksinlər hər gün bu balans düzəlmədiyi müddətcə miqdarı artdıqca və bu bizim qan vasitəmizlə bütün dolaşaraq bədənimizdə qan vasitəsilə dolaşır və bunun sayı artır. Miqdar artdıqca bu artıq orqan və sistemlərimizlə yetinmir. Eyni zamanda bizim beynimizi və psixoloji dolayısıyla psixoloji durumumuzu da zədələyə bilərlər. Bəzi psixoloji hesab olunan simptomların əslində ikinci beyin sayılan bağırsaqlardan qaynaqlandığını bilirdinizmi? Fermentləşdirilmiş qida, qatqı və hətta tablet lərdən yaranan mikroblar əhvalınıza necə təsir edə bilər? Bağırsaq bizim ikinci beynimizdir. Niyə görə? Çünki bağırsağımızda milyonlarca sinir hüceyrəsi vardır. Və belə bir deyim var ki, bağırsaq beyindən asılı olmadan, beyindən əmr ala bilmədən özü sərbəst şəkildə işləyə bilər və öz qərarını verə biləcək bir orqandır. Bu enterik sinir sistemi adlanır. Və bizim immun sistemimizin 70% məhz bağırsaqlarda toplanıbdır. Düşünün, bağırsaq pozğunluğu olan insanlar qrip və bu kimi bir çox xəstəlikləri digər insanlarla müqayisədə daha çox yoluxurlar. Və eyni zamanda xoşbəxtlik hormonu dediyimiz serotonin hormonu var ki, hansı ki bunun miqdarının normadan biri artıq olması və bizi daha mutlu edir. Və bu hormonun da 90-95% məhz bağırsaqlarda sintez olunur. Hər hansısa uzun zaman stres fonunda qalmanın özü serotonin sintezinin zəifləməsinə səbəb olur. Təbii ki, bu da bizim həm əhval-ruhiyyəmizə, həm də bizim psixoloji durumumuza çox mənfi şəkildə təsir göstərir. Alimlər stres keçirən gəmiricilərin və normal sıçanların nəcisini təhlil etdikdən sonra stres keçirənlərdə Lactobacillus bakteriyalarının sayının əhəmiyyətli dərəcədə azaldığını qeyd ediblər. Məlum olub ki, bakteriya ştamları olan sıçanlar stresə daha davamlıdır və daha az qorxu yaşayır.